dəmir yolun üstündə şəkil çəkdirmələri, Həmid ondan bezib bir neçə gün axtarmayanda heç kimi vəcizə almadan küçədə dalınca necə qaşıb qabağını kəsməsi, zərafətə salıb sizi də özümü də öldürərəm deməsi, daldə oturacaqlarda bir yerdə qarğıdalı çubuğu yemələri, restoranında şam şığığında oturub musiqi dinləmələri, evdə bir-birlərinə sarılmaları, hər gün Həmidin ona Kel hamını ataq qaçaq deməsi, özünün yoxulmaz. Biz qaşsaq dünya dağılar, deyə cavab verməsi və sonda Həmidin biz qaçandan sonra dünya nə qədər istəyir dağılsın deyib gülümsünərək söhbəti yekunlaşdırması. Yol gedərkən Həmidin saadının qolbağının ovcunda qalan izlərini dayanmadan öpməsi. Hər şey, hər şey çox böyük sürətlə gəlib keçirdi. Əsmərin yumulu gözlərindəki qaranlıqdan Amso da skripkada simpatiya na müşayəti ilə. Birdən işıqlı pəncərələri sürətlə ötüb keçən uzun bir qatar bu qaranlığa girib, tükürpədici uğultusu ilə əsmərin bütün varlığını çulğadı. Ruhunu dəyişdi sanki. İçindən soyuq bir gizilti keçdi. Bədəni tanış olmayan qeyri-adi bir ağrının sızıltısını yaşadı. Hətta bir anlıq qorxudan gözlərini açmaq da istədi. Amma açmadı. Bədənli indicə bəkarətini pozan qatarın hərəkətinə uyğunlaşdırmağa çalışdı. Bir vaxtlar parkda gördüyü qancıq it kimi sıxıb içində saxlamaq istədi fikrəti. Qolları və ayaqları ilə fikrətə bir az daha sarılıb bəlkələ dayanma, döşləməb, buraxma mən özündən. Səhərə qədər belə davam etməsini istəyirəm, deyir dəsmər. Həmin gecə səhərə qədər sevişmişdilər. Özü də sevə-sevə Bütün bu səvişməni əsmər gözü yumlu Fikratın biləyindəki saatdan bərk-bərk yapışaraq keçirmişdi. Əsmər maşında sakitcə oturub heç nə danışmırdı. Ölmə istəyirdi sadəcə. Başqacır rahat ola bilməyəcəyini düşünürdü. Gece beləçinin kupesində baş verənlərə görə. İstəyirdi ki, içində olduqları maşın indicə qəzaya uğrasın və hamsa ölsün, hətta uşaqlar da. Yenidən depressiyaya düşürdü deyəsən əsmər. Qorxa-qorxa gecə vaxtı baş verənləri xatırladı. Ötüb keçən qatardan ara bir düşən işıq bələççinin kupesindəki qaranlığa meydan oxuyurdu. Qatar çarklarının tükürpədici taqqıldısı gecənin sükutunu əlindən almışdı. Əsmərdəli kimi bələççinin dodaqlarından öpüb onun bir əlini götürüb sinəsinə, döşlərinin arasına qoymuşdu. Bələççi gözlərini açıb əvvəl nə baş verdiyini anlamadı. Sonra sərt bir hərəkətlə Əsmər kənara itəliyib yenidən qalxdı. Siz nə edirsiniz? Dəl olmuşsunuz? Dedim axı mən sizi tanımıram. Əsmər qalxıb bir də onun boynunu qucaqlamaq istədi. Beləcə imkan vermədi. Qızı itəliyib yatağa oturtdu. Kənara çəkilib özünüzə hal alın. Mən siz düşündüyünüz adam deyiləm, dedi. Əsmər oturduğu yerdəcə ona yalvarmağa başladı. Nə olar həmiz? Etməyin belə. Bilirəm ki, bu sizsiz. Siz. Bu qədər qədər olmayın. Siz ki məni sevirdiniz. Bəlkə yazdığınız gəlsin. Qoyun heç olmasa sizə sarılım. O vaxtki kimi. Yadınızdadı axı. Dəhlizdə ağlınızı başınıza yığın. Beləki divardan asılmış pəncəyənin cibindən Rusiya vətəndaşı olduğunu təsdiqləyən pasportunu çıxarıbaçaraq Əsmərin gözlərinin qabağında tutdu. "Baxın," dedi. "Mən siz dediyiniz adam deyiləm." Kupeyə hər dəfə işıq düşəndə pasportdakı fotoşəkil və qeydlər əsmarin gözləri önündə görünüb yox olurdu. Mamidov Adil. Mamidov Adil. Mamidov Adil. Bununla kifayətlənməyib ardınca xidməti vəsiqəsini əsmərə göstərdi bələdçi. Vəsiqədə də eyni foto, eyni soyad, eyni ad olmuşdu. Sonra qapını açaraq: "Çıxın." dedi bələdçi çıxın, ərinizdən, sən içinlərdən ayıbdır. Əsmər donub qalmışdı. Dili söz tutmurdu. Sanki hansısa yad kişinin baxışlarından qorunurmuş kimi bir əli ilə köynəyinin yaxasını ovcuna yığdı. O biri ilə saçlarını qaydıya salaraq yerindən qalxdı. Kürəyini qapıya dayadı ki, yıxılmasın. Bir an beləcə tərəddüd içində bələdçiyə baxaraq dayandı. Ona nə isə demək istəyirdi Əsmər amma bilmirdi nədirsin. İçində bələdçidən üzr diləmək borcu ilə Həmidə inat etmək istəyib boğuşurdu. Görüşüb ayrılmaqda olan qatarların qulaq batıran fitlərinin müşayiəti altında kupe hər işıqlanıb qaralanda dayanıb təlaşla bir-birinə baxan əsmərlə bələdçi heykel kimi tərpənməz vəziyyətdə görünüb yoxolurdular. İçəri bir də işıqlananda bələdçi üzünü pəncərəyə çevirib sol əli ilə boynunu ovuşturmağa başladı golunda qara qayışlı adi bir saat var idi. İndi fikir verdi buna Əsmər. Və ilk ağlımdan keçən o oldu ki, Həmid heç vaxt qızıl dəmir saatından ayrılmırdı. Paltarlarının ətəklərini düzəldib, əl yaxasında bələçinin yanından çıxdı. Dünya başına fırlanırdı. Qan tər içində idi. Saçları sinəsi parıldayırdı. Elə bil indici yağışdan çıxmışdı. Daha kimsənin görəcəyindən ehtiyatlanmırdı da. Ağlından özünü qatardan atmaq keçdi. Vaqonun bayı çıxış qapılarının bağlı olduğunu bilirdi. Amma yenə də ümidlə orta qapını açıb tam vura çıxdı. Əvvəl sol, sonra da sağ çıxış qapısının dəstəyini dəli kimi dartışdırırdı. Heç biri açılmadı. Alnını tamburun buz kimi soyuq divarına dayıb nəfəsini dərdi. Sonra içəri keçib, bir təhər öz kupelərinə çatdı. İçəri girib yatağı uzandı. Dəli olmuşdu. Bir tərəfdən ümidləri puçulmuşdu, o biri tərəfdən hələ bu azmış kimi yad bir kişinin qucağına atılaraq özünü biabər eləmişdi. Baq baş verənləri gözünün qabağına gətirdikcə, səhər ərinin üzünə necə baxacağını düşünüb xəcələ çəkmişdi. Hələ beləcə. Yəqin indi o əməlli başlı fahişe hesab elib məni düşünmüşdü. Əsmər onları xatırlıya-xatırlıya gözlərini maşının pəncərəsindən bayırı zilliyib səsincə ağlıyırdı. Uşaqlar analarının kəfsiz olduğunu görüb sakit oturmuşdular. Əri Əsmərin narahat olmaması üçün daha arxaya çevrilmirdi. Susur, yola baxır düşünürdü. Əsmərin xəbəri yox idi ki, Yuliyanın kupesində olanda Fikretlər restoranında qatarın rəisi Aleksey Rudenko ilə söhbətləşmişdi. Ondan həm yerlisi olan bələdçi barədə soruşmuşdu. Rəis bələdçinin Alik Mamedovic olduğunu deyib, o iki var tərifləmişdi onu. Demişdi ki, Alik çox dəyərli, dünya görüşlü, intellektli adamdır. Burda işlədiyi illər ərzində bütün heyətin hörmətini qazanıb öz işini vicdanla yerinə yetirən, başqalarına əlindən gələn köməkliyi göstərən, həm də yersiz yerə heç vaxt güzəştə getməyən, heç kimə həddini keçməyə imkan verməyən adamdır. Rudenko bir xeyli danışandan sonra təəssüflə Fikretə demişdi ki: Heç bilmirəm ki, biz ailəsiz nə edəcəyik. Yəqin ki, çox darxacacağıq. Niyə axı? Ailə xarı gedir ki, deyə soruşanda, rəis onun gözləmədi və ürəncə olmayan cavabı vermişdi. Alik ağır xəstədir. Vaxtı demək olar ki, qalmayıb. 2 uzağı 3 ay ömrü qalıb təxminən. Bu yaxınlarda xəbər tutmuşam. İşdən getmək haqqında ərizə ilə mənə müraciət edəndə. Getməyinin səbəbini demişdi. Öz dərdini başqalarına yükləyən insan deyil o. Sadəcə mən təkid edəndə bunca məhriban münasibətimizi onlarla çörək kəsdiyimizi xatırlayanda məcbur olub dedi ki, xəstədir. Mən maliyyə məsələsi ilə bağlı köməyimizi təklif elədim. Yuxarlara müraciət eliyib əlavə yardım istəmək imkanımın da olduğunu bildirdim. Amma o istəmədi. Dedi ki, bu heç nəyi dəyişmir. Davadərmanla özümü aldatmaq, boşuna əziyyət çəkmək istəmirəm. Bəsdir yaşadıq. Azdan çoxdan həyatın yaxşı üzünü də gördük. Bu qədər yetər. Şimala, daha soyuq yerlərə gedib sonumu gözləyəcəm. Bu onun axırıncı reisidir. Növbəti reisdə onu artıq bu işdə Nadya Shirbakova əvəz eləyəcək. Shirbakova əvvəllər bizdə işləyib. Aliq özü xahiş elədi ki, Nadyanı tapıb onun yerinə şək götürüm. Mən də söz verdim. Bax, o belə adamdır. Gedəndə də sadəcə çıxıb getməyən özündən sonra xatırlanacaq, yaxşı nələrsə qoyub gedən adam. Heyf. Çox heyf ki bizdən gedir. Onsuz çox daraxacağıq. Fikirdir bir az əvvəl arxaya çevriləndə bələdçinin adını, soyadını və qatar rəisindən eşitdiklərini deyəcək rəsmərə. Yaxşı ki demədim, düşündü. Yeri deyil. Adessa da rahatlanaq, arxayın bir vaxta danışaram. Əsmər ilk dəfə idi Adisada olurdu. Amma şəhər haqqında məlumatı az değildi. Bilirdi ki, Qara dənizinin şimal-qərb sahilində yerləşən Adisa Ukraynanın ən böyük limanıdır. Əhalisinin sayına görə Kievdən və Kharkovdan sonra bu ölkənin 3-cü böyük şəhəridir. Adisa həm də çox mərtəbəli və dəniz şəhəri olduğu üçün macəralarla dolu bir yerdi. Həyat səviyyəsi baxımından da Ukraynanın ən yaxşı şəhərlərindən biridir. Moskvadan Bakiyə qayıtmayıb, Odessa-ya gələcəkləri bəlli olanda Fikret də həvəslənib, Əsməri Odessa haqqında xeyli danışmışdı. "Bey, ikinci qışda gedirik." "Düzdür, qışda da Odessa çox gözəl, maraqlı yerdir. Özün görəcəksən. Elə çıxıb şəhəri gəzmək nəyə desən də yə. Amma yayda Odessa daha gözəl olur. Xüsusilə də çimərliklər sardan. İsti havalarda Odessanın əsas əyləncə və istirahət mərkəzləri çimərliklər sayılır." Şəhər sakinləri də, gəlmələr də daha çox çimərliklərdə dincəlməyə üstünlük verirlər. Özü də günün bütün saatlarında. Gecə əyləncəsi üçün də ən məşhur yerlərdən biri Arkadiya çimərliyidir. Elə təkcə o çimərliyin xətrinə yayda Adessiya getməyə dəyər. Yayda bu şəhərdə musiqi, kino festivalları da keçirilir. Bir bilsən, Adessiya beynahaq kino festivalı necə gözəl təəssüratlar yaradır adamda, demişdi Fikrat. Adisada olduqları müddətdə cəmi 2 dəfə şəhərə gəzməyə çıxdılar. O da Fikratın təəkidilə. 1-ci gəzinti Adisaya gəldikləri günün səhəri nahardan sonra oldu. İlk gün Fikratın qardaşı öz evində onlar üçün məclis düzəltmişdi. Əsmər üçün nə qədər çətin olsa da, günortadan axşamadək süfrə arxasında oturmuş. Hava qaralandan az sonra çoxdan da görüşməyən qardaşları baş-başa buraxıb Qonaqlar üçün ayrılmış otağa çəkilib yatmışdı. Səhərsin nahardan sonra uşaqlar da götürüb taksi ilə şəhərin ən baxımlı yerlərindən sayılan Dyuk Dereshelya meydanına getdilər. Primorsk bulvarından şəhərə qalxan 192 pilləli məşhur patiyomkin pilləkənlərinin başında salınmış meydanda Adessanın 1805-1814-cü illərdə şəhər rəisi və bölgənin general qubernatoru olmuş Hersoq Yuktı Resheliyenin bürcdən düzəldilmiş əzəmətli heykəli ucalırdı. Heykəlin yanında dayanıb aşağıda dənizin içərisinə doğru tikilmiş, bərk vuran şüşə örtüklərlə əhatələnmiş ağ sütunlu nəhəng dəniz vağzalını, az qala ona bitişik, hündür və əzəmətli Adessa hotelini, suyun ortasında ucalan ağ mayaqı, gəmləri, göz işlədikcə uzanıb gedən Qara dənizə və Primurs bulvarını seyr etdilər. Uşaqların sevinci yerə güyə sığmırdı. Fikret çalışırdı ki, əsmərin də kifayət çıxsın. Amma əsmər o halda değildi. Ərinin və uşaqlarının istirahətini pozmamaq üçün özünü şən göstərməyə çalışsa da, qatarda baş verənləri onda bilmədiyindən heç nə alınmırdı. Sakitcə dayanıb ətrafa baxırdı. Fikret fotoaparatı yaxınlıqda gəzən Adelsalı gənc oğlana verib, onların ailəvi şəklini çəkməsinə xahiş etdi. Ata və uşaqlar Hər biri bir tərəfdən əsmərə sarılıb obyektivə baxaraq gülümsəndilər. Əsmər də üzünə təbəssüm verməyə çalışdı, amma gözlərindən yaş axırdı. Şəkil çəkildikdən sonra uşaqlar nə qədər təkid etsələr də, Əsmər "Halım yoxdur" deyib patyomkin pilləkənləri ilə aşağı, bulvara enməkdən boyun qaçırdı. Fikrətin də uşaqlara qoşulub onu pilləkənin başından aşağı çəkməsinə macal verməmək üçün tez ondan "Bəs niyə bu pilləkənlərin sayı 192-dir?" - diye soruşdu. Fikret Əsmərin aşağı enməyəcəyini anlayıb, elə burdan Patyomkin pilləkənləri haqqında danışmağa başladı. Dəniz vağzalından şəhərə çıxış rolunu oynayan Patyomkin pilləkənləri 1841-ci ildə tikilib. Əvvəlcə 200 pillədən ibarət olub. O zaman burada vağzal yox imiş. Dalğalar pilləkənin ayağına qədər gəlib çıxırmış. Sonradan da azaldıkləndi. Əlavə torpaq töküb Primors küçəsini bir qədər qaldırmaq lazım gəlib. Patiom Kimpiləkənlərinin axırıncı 8 pilləsi yerin altında qalıb. Ona görə də indi pillələrin sayı 192-dir. Bulvara gəlincə Primors bulvarı Adesanın dəniz qapıları adlanır. Bura şəhər əhalisinin ən sevimli istirahət yerlərindən biridir. Və məşhurluğuna görə şəhərin mərkəzi küçəsi olan Perebosovskayadan heç də geri qalmır. Əsmər darıxmasın deyə Fikret Bulvarı haqqında da bildiklərini danışdı. Deyilənə görə, bulvar son 200 ildə çox dəyişib. Amma yarandığı dövrdən indiyəcən burada bir gündə boş olmayıb. Gördün o qocaman ağacların əksəriyyəti Fikret əlini aşağıda uzanıb gedən yaşlılıqlara tərəf uzatdı. Ağca qayınlardı. Çoxlu şabal ağacları var bulvarda. Hə, onu da deyim ki Osmanlı dövründə Buranın adı Hacibey olub. Türklərin çox güclü hərbi qalalarından biri sayılıb Hacibey. O zamanlar Hacibey həm də Osmanlı dövlətinin şimalında yaşayan müsəlmanların həj ziyarəti üçün Məkkəyə yola salındığı əsas mərkəzlərdən biri idi. 18-ci əsrin sonlarında Rus-Türk müharibələri zamanı ruslar Hacibeyə ələ keçiriblər. Təxminən 5 il sonra, 1794-cü ildə İmperatritsa 2-ci Ekaterina şəhəri Odessa adını verib. Zaman-zaman qalada Türklərə aid o biri tikililər də dağıdılıb, yerində yeni binalar inşa edilib. Amma Ukrayna müstəqillik qazandıqdan sonra Türklərin burada xeyli obyektləri peyda olub. İndi şəhərdə İstanbul parkı da var. Nə qədər halsız olsa da, Fikrəti Dilliye Dilliye bütün bulvar boyunca uzanıb gedən gözəl memarlıq ansamblını Gərašlı binaları heyranlıqla seyr eləyirdi Əsmər. Sonra oradan Adisyanın gözəlliyi ilə göz oxşuyan mərkəzi küçəsinə, Deribasovskaya-ya qədər xeyli gəzdilər. Hava artıq qaralmışdı deyə, ağacların budaqlarına dolanmış naqillərin üzərindəki saysız hesabsız kiçik əlvan işıqlar buranı nağlar aləminə bənzədirdi. Hərdən əsmər yarpaqlı ağacların necə işıq saçdığına heyranlıqla seyr edən uşaqlara Ayağınızın altına baxın. İndi yıxılacaqsınız, deyib xəbərdarlıqlar edirdi. Bir az gəzinib, sonra yaxınlıqdakı şəhər bağına getdilər. Şəhər bağı Adisada salınmış ilk bağdır. Bu bağ şəhərin əsası qoyulan kimi yaradılıb. Bağı Adisanın ilk şəhər rəisi olmuş Yusuf De Ribasın qardaşı Felix De Ribas 1803-cü ildə özünə məxsus olan ərazidə saldı. 1806-cı ildə Felix bağını şəhərə bağışlayıb. Fikrat Əsmərin qoluna girib astadan bağ haqqında danışırdı. Bağın ortasındakı dairəvi hovuza çatanda Əsmər Fikratı açıq qəhvəyə taxtadan olan dəmir ayaqlı oturacağı tərəf çəkdi. Oturub sakitcə uşaqların hovuzun ətrafında qaşlı susdu oynamalarını seyr etdilər. Bura çox gözəl yerdi. Əsmər dilləndi: adamın ruhu dincəlir. Hə, elə ona görə də gətirdim sizi bura. Fikrə təsdiqlədi. Hovuzun tən ortasında iki pilləli pündür dairəvi fəvvarə var idi. Aşağıda suyun səthindən biraz yuxarıda qurumuş, nisbətən daha iri dairəvi üç fəvvarə də mərkəzdəkini əhatə etmişdi. O dairələrin içində yerləşdirilmiş rəngbənk işıqlar yuxarı qalxıb həzin küləyin dağıtdığı suyu qeyr-adi rənglərə boyayıb göz oxşuyan pərdiyə bənzədirdi. Hovuzun qarşı tərəfində sıralanmış işıqlar sarı, çəhrayı və mavi rənglərdən yaranan pərdənən işıqlarında bərk vuranda izah edilməz bir mənzərə yaradırdı. Bu mənzərəyə tamaşa eləyə dərindən kös götürdü əsmər. Çinlərini qısıp Paltonun yaxalığını biraz da boynuna sıxaraq Fikretə söykəndi. Uşaqlar biraz aralıda şir heykəlinin ətrafında dövrə vururdular. Tamam yorulub əldən düşəndən sonra onlar da gəlib oturdular. Acma mısız? Fikret sanki bədənini qızdırırmış kimi əllərini bir-birinə sürtərək uşaqlara diləndi. Burda yaxşı bir kafe var. Hə, isti bir şey yesək əl olur. Mən də acdım. Uşaqlardan əvvəl Əsmər dilləndi. Qalxıb bağın sağ çıxışındakı Franzel kafesinə getdilər. Kafedə sakitlik idi. Adam elə də çox değildi. Bir kənarda yer seçib oturdular. Kafenin içi əməlli başlı yaşıllıq idi. Tavandan və pəncərlərin yuxarlarından xırda yarpaqları olan yaşıl eksotik bitkilər sallanırdı. Tünd və açıq qəhvəyi pərdələr ortadan yığılıb bağlanmışdı ki, içəri darıxdırıcı olmasın. Şaballı rəngli masaların ətrafında eyni rəngdə kiçik divan və kreslolar düzülmüşdü. Əsmər menyuya baxırdı. Bəlkə balıq yiyək, dedi Fikrat və tez Əsmərdən üz istəyib özü də menyu vərəqlədi. Balıq təklifini eşidəndə Əsmər bir anlıq başını qaldırıb təəccüplə Fikratə baxmışdı. Sevmirdi balıq yeməklərini Əsmər. Həmiddən sonra nə skripkada ifa olunan musiqiləri dinliyir, nə də balıq yeyirdi. Hətta toylarda, dəvət aldıkları məclislərdə də fikrət mümkün qədər musiqiçilərdən uzaqda yer seçir. Süfrədə balıq qismində olan hər şeyi Əsmərin gözünün qarşısından uzaqlaşdırmağa çalışırdı. Balıq yeməklərinin Əsmərə Həmidi xatırlatdığını bilirdi deyə, çalışırdı özü də onun yadına salmasın. Uşaqları gəzməyə aparanda hər yerdən oturub balıq yeyir. Evə qayıdanda yolda olaraq amma ananınıza söyləməyin ha balıq yediyinizi deyib tapşırırdı. Uşaqlar atalarının niyə belə dediyinə anlamasalar da, növbəti qonaqlığın xətrinə canla başla tapşırığa əməl edirdilər. Ona görə də qəfildən atalarının bəlkə balıq yeydirməsi onları da çaşdırmışdı. Amma Əsmərin baxışları və Fikratın tez üzr istəyib söhbəti dəyişməyə çalışması uşaqlara macal vermədi, sevinsinlər. Özünə xaslı olmayaraq Fikratın ağzından belə bir təklifin çıxmasının səbəbi bu kafedə çox dadlı balıq yeməklərinin hazırlanması idi. Subay vaxtlarında Adelsada qonaq olanda Nüsretlə bu kafedə balıq yiyib şərab içməyi çox xoşluyurdu Fikrat. İndi bir anlıq həmin günləri xatırlayıb belə gözlənilməz hərəkət etdiyindən özü də pərt olduğu üçün tez hamının diqqətini menyuya yönəltmişdi. Uşaqlar tanımıza bilməzə barmaqlarını menyuya gəzdirəndə Pilin min şəklinin üzərinə qoydular. Əsmər içib qızışmaq üçün Ukraynanın ənnəvi yeməyi sayılan borş istədi. Şərab içməyə düşündüyündən fikrətin nə borş, nə də xəmir yeməyi yemək fikri var idi. Menyuya diqqətlə baxıb yaxşıca düşündükdən sonra sobada bişirilərək üzərinə pomidor və bibər əlavə olunmuş malatı, qarışıq pendir, bir qədər də tur çil şərabı sifariş verdi. Gitarda da ifa olunan həzin musiqi sədaları altında şamilədilər. Gəzinti deyəsən əsmərin gərginliyini az dolusa xəfiflətmişdi. Kafedən çıxanda qollarını geniş açıp ürəkdən nəfəs aldı. Düyünlənmiş sağ əlini astadan 3 dəfə sinəsinə vurub gülümsədi. Taksi ilə evə qaydarkən yolda Adelsanın yeni il günlərində Moskvadan heç də geri qalmadığını söylədi. Evə gəlib Katerina'nın açdığı süfrədə Şirniyatla çay içdilər. Gəzinti əsməri xeyli yormuşdu deyə həmin gecə rahat yatdı. İkinci gəzintiləri bir gün sonra oldu. Səhər yeməyini yeyib, haqqında çox eşitdikləri Odessa Milli Akademik Opera Baletiatrına getdilər. Həmin gün restoranda Don Kihot idi. Amma tamaşa axşam başlayırdı. Fikrat Adessada qonaq olduqlarını bildirib, administratordan içəri keçmək üçün icazə istədi. Hündür boylu Düzgəmli, saçları çoxdan ağarmış, boz kostümlü, mavi köynəklə, tünd göy qalpaqlı bu zəhmətlə kişi onların Bakıdan gəldiyini eşidəndə gülümslüb məmnuniyyətlə içəri keçmələrini ricaya etdi. Özü də yanlarına düşüb bələdçilik elədi qonaqlara. 19-cu əsrin sonlarında tikilmiş bu gözəl binanın içərisi də çölü kimi insanı valih eləyirdi. 2-ci mərtəbəyə qalxan ağ mərmər pilləkənlərin məhəccərləri Qırmızı və narıncı. İris sütunlar boz, yaşılı və mavi rəngə çalan mərmərlərdən idi. Məhəcərlərin üstündəki qızılı işıq dirəkləri və çılçıraq parlayıb göz qamaşdırırdı. Divar boyu düzülmüş, ensiz sütunların yuxarısında əlləri ilə sanki tavanı saxlayan, bədənlərinin bütün əzəlləri gərilmiş qoşu ağ heykəllər var idi. Burda döşəmədən tavana Pəncərələrdən qapılara qədər hər şey bütöv bir sənət əsərinin bir-birini tamamlanmış mükəmməl hissələri idi. Əsmər uşaqları yanından aralamağı qoymurdu ki, heç nəyə toxunmasınlar. Divarlarda bir vaxtlar bu teatrın səhnəsində dirijorluq etmiş Çaykovskinin, Raxmaninovun eləcə də müxtəlif əsərlər ifa etmiş Şaliapin, Karuza, Sobinov kimi böyük sənətçilərin portretləri asılmışdı. Yuxarı qalxıb tamaşa zalına keçdilər. Administrator işıqları yandırdı. Bura qeyri-adi bir gözəlliyə malik idi. Dörd lojadan ibarət möhtəşəm zalda məhəcərlərin, tavanın, saysız hesabsız sütunların üzəri ağ və qızıl rəngli tökmələrlə bəzənilmişdi. Bütün divarlar, oturacaqlar, lojaların yuxarısından sallanan qısa məxmər pərdələr, bir sözlə hər yer səhnənin pərdələri kimi tünd qırmızı rəngdə idi. Düşəmə bir qədər açıq qırmızıya çalırdı. Çılçırağın, sütunların və qapıların üzərindəki lampaların saysız hesabsız işıqları zalı göz qamaştırıcı halə gətirirdi. Administrator Əli ilə yol göstərib, onları bir az da irəli, səhnəyə doğru apardı. Səhnənin pərdəsi nəhəng bir xalçanı xatırladırdı. Qalın, tünd qırmızı pərdənin üzərinə işləmiş böyük qızılı naqışlar. Bu naqışların qabarıqlarında sayrışan işıq şüaları Adamı ovsunuyurdu sanki. Gör bu pərdənin arxasında nə gözəlliklər var. Əsmər asladan fikrətə bıçıldadı. Sonra administratorun sual dolu nəzərlərlə üzünə baxdığını görüb dediklərini rusca təkrarladı. Kişi gülümsinib, "Hə, səhnəmiz də çox gözəldir. Sözlə ifadə ediləsi deyil. Gəlin tamaşa zamanı öz gözlərinizlə görəsiniz. Axşam tamaşaya dəvət eləyirəm. Buyurun, gəlin baxın." dedi. Fikret təəssüflə bu gün vaxtlarının az olduğunu, əgər Adelsada daha bir neçə gün qalsalar mütləq tamaşaya gələcəklərini bildirib administratora təşəkkür etdi. Teatrdan sonra Əsmənin xahişi ilə keçmiş SSR-nin ən qabaqcıl film istehsalçılarından olan və milyonlarla tamaşaçının rəğbətini qazanan Aleksandr Davjinko adına Adelsa kino studiyasının ərazisindəki kino muzeyinə baş çəkdilər. Muzey ki kino studiyanın həyətində idi. Kino studiyanın giriş qapısından içəridə sol divardan Adessa kinosunun simvolu olan yelkenli gəmi asılmışdı. Onları qapıda Ukraynanın əməkdar incisənət xadimi, operator, rejissor, kino muzeyinin direktoru Vadim Vasiliyevich Kastremenko qaşlamışdı. Xal ahval edərək girişlərini rəsmiləşdirdi. Fikrət iş günü olsa da kino studiyada heç kimin gözə dəymədiyinin səbəbini soruşdu. Vadim Vasilievich təəssüflə dedi ki, kinostudiyanın ildə 20 film çəkən dövrləri keçmişdə qalıb artıq. İndi burda cəmi bir yaradıcılıq qrupu işləyir. Ona görə də kimsə gözə dəymir. Əvvəlcə çəkiliş pavilyonlarını gəzdilər. Bir vaxtlar məşhur filmlərin çəkildiyi bu pavilyonlar indi yaxşı vəziyyətdə değildi. Hər yanını ot basmış, taxtaların rəngi günəşdən qopub tökülmüşdü. Sonra kiçik xiyabana Kino studiyanın II Dünya Müharibəsində həlak olmuş işçilərinin adlarını əbədləşdirən xatirə lövhəsinə baxdılar. Lövhəyə aktyorların, operatorların, işıqçıların, film istehsalı ilə məşğul olan başqa peşə sahiblərinin adları yazılmışdı. Oradan vaxtilə nüfuzlu Demidovlar nəsbinə məxsus olan San Donato mülkündə yerləşən muzeyə keçdilər. Vadim Vasilieviç muzeyin 10 minlərdən çox eksponatının olduğunu Amma onların az bir qisminin ekspozisiyada nümayiş etdirildiyini bildirdi. Buradakı vəziyyətdən aydın görünürdü ki, kino studiya kimi muzeyin də durumu ürəy açan deyil. Amma yenə də burada olmaq maraqlı idi. Əsmər Davjinkonun öz filmlərini çəkdiyi kameraya maraqla tamaşa eləyəndə Kostramenko dedi ki, bu muzeyin ən qiymətli eksponatlarından biridir. Amerikanlar bu kameraya 10000 dollar təklif eləyirdilər. Amma biz durumumuz çətin olsa da satmadıq. Bu qiymətsiz eksponatdır. Bir vaxtlar filmləri seyr etməyə çox sevən əsmər ekrandan tanıdığı məşhur aktyorlara məxsus eksponatlara da maraqla baxırdı. Onun qarşısında dayanıb ən çox vaxt sərf elədiyi eksponatlar şair, aktyor, musiqiçi dünya şöhrétli Vladimir Vosotskinin qara dəri plaşı və qara şlyapası oldu. Muzeydən çıxandan sonra Elə kinostudiyanın yerləşdiyi ərazidə Fransız bulvarındakı Dacha restoranında şamilədilər. Divarlar sarıntıl və açıq yaşıl boya ilə rənglənmişdi. Pərdələr ağ və açıq yaşıl parçalardan idi. Masalar, süfrələr, kreslolar ağ rəngdə idi deyə içəri çox işıqlı görünürdü. Güllü köynəklərdə ağ önlükdə gənc, güləriz qızlar qulluq eləyirdi müştərilərə. Ortalıqda masaların arasındakı geniş boş yerdə Böyük əhəmmən vannası. Vannaya biçik gümüşü dirəkdə kran və duş var idi. Duşun aşağısından əl üz dəsmalı asılmışdı. Qapıdan girən kimi əsmərin vannaya təəccüblə baxdığını görən Fikrət gülümsinib. "Yox, sən düşündüyün kimi deyil." demişdi. Yaxınlaşanda əsmər gördü ki, vannanın içi buzla doludur. Buzların arasından müxtəlif içki şüşələri görünürdü. Əsmər də gülümsündü. Məndə fikirləşdim görəsən, cəmatın yeyib içən yerində hansı dəl in ağlımdan çimmək keçir ki, bura vanna qoyublar, dedi. Keçib 4 nəfərlik boş masaların birində əyləşdilər. Əsmər menyunu götürüb, "Hə, bu dəfə sifarişi özüm verəcəm," dedi. Həmşəki kimi ailə ona tabe oldu. Əfsent yaxınlaşanda əsmər balıq sifariş etdi. Uşaqlar üçün meyvə şirəsi özlərinə tur şərab istədi. Əfsəd gedəndən sonra uşaqların sevindiyini, fikrətsinsə təəccüblə baxdığını görüb dinləndi. Belə yaxşıdır. Bunu son qoymaq lazım idi nə vaxtsa. Hər dəfə sən uşaqlarla balıq yeməyə gedəndə mən xəcəli çəkirəm evdə. Balıq sifariş etməkdə Əsmərin başqa və daha ciddi bir səbəbi də var idi. O səhər evdən çıxanda qərara gəlmişdi ki, 4 gün əvvəl Qatarda yad bir kişi ilə aralarında baş vermiş biabırçılığın ağrısını nisbətən yüngülləştirmək, bəlkə də onda bilmək üçün özünü başqa bir işgəncənin təsirinə salmalıdı. Bu işgəncə də ancaq Həmidlə bağlı xatirələr ola bilərdi. Həmidi xatırladan hər şeyin üzərinə getməklə keçmiş əzablarımı yenidən oyatsam, onda bəlkə o gecə o kubidə göz yaşlarıma, yalvarışlarıma məhəl qoymayan vaqon bələdçisinin dəhşətli baxışlarını pasportunu az qala gözləmə soxaraq dediyi sözlərin ağrısını umda bilərəm. Düşünmüşdü Əsmər. Elə səhər Adisa Milli Akademik Opera və Balet Teatrına baş çəkərkən də Əsmər içində Həmidlə bağlı ona əzaf verən hansısa xatirələrin oyanacağını çox ümid eliyirdi. Amma bu gözəl məkan Əsməri Azərbaycan Dövlət Akademik Opera və Balet Teatrını Daha doğrusu, ordakı tamaşadan sonra Həmidin balet haqqında dediklərini xatırlamaqdan o yana keçmədi. İllər əvvəl istirahət günlərinin birində Həmid Əsmərin kinoya getmək təklifini baletə getməklə əvəz eləmişdi. Qız etiraz etməmişdi. Beləcə opera və balet teatrına gedib Qaraqarayevin bir hissəli Don Kişot və Leyli və Məcnun baletlərini tamaşa etmiş, sonra bulvarda gəzinib təəssüratlarını bölüşmüşdülər. Həmidlə o gecəki söhbətdən sonra Əsmərin balit haqqında düşüncələri xeyli dəyişmişdi. Həmid baliti sevməyinin səbəbini izah edərkən demişdi ki: "Əslində insanlar danışmıyanda daha çox Allahın yaratdıqlarıdır. Lalların ünsiyyətinə diqqətlə fikir versən, o səssiz söhbətdə nə səsli bir musiqini duyarsan. Elə adi, lallı olmayan insanlar da ehyamla işarə ilə danışanda daha təbii görünürlər." Təsəvr ilə ətrafdakılardan xəlvət kimsə sənə işarə ilə nəsə deyir. Bax, bu anda o çuq təbiidir. O cür səsli danışmaqda da bir musiqi var. Bax, baletdə təxminən belədir. Amma baletdə lal olan ayrı-ayrı fərdlər yox, bütün bir səhnədir. Yəni obrazların ünsiyyəti sözsüzdür deyə, səhnə laldır. Bu səhnə qalan bütün səhnələrdən öz sözsüzlüyü ilə daha müdrikdir. Çünki susarağı anladır. Lallar kimi. Sadəcə fərq bundadı ki, burada musiqini eşidirsən, özün öz beyninin içində səsləndirmirsən. Teatr binasını ziyarət etmək və keçmişləri xatırlatmaq da Əsmərə istədiyi işgəncəni verməmişdi deyə ürəyindən axşam gəlib tamaşaya baxmaq keçmişdi. Bəlkə Don Kişot beləçini unutdurar ümidi ilə. Amma bu barədə hələlik fikrətə heç nə deməmişdi. Çino muzeyində aktyorların paltarlarına, əşyalarına baxanda da Həmidi daha bərk xatırladan nələr isə görməyi çox arzulamışdı. Əsmər. Yenə olmamışdı. Dörd bir yandan Vaqun bələdçisinin baxışları zillənmişdi ona sarı. Şam yeməyinə oturarkən qəfildən balıq gəlmişdi ağlına. Hə, əsl işgəncə baxboğ olacaq, düşünmüşdü. Və birdən qorxub fikrini dəyişərdi-yə tinseləsik sifarişini vermişdi. Nə zamandan bəri balıq yemirdəsmər qorxurdu. Heç bir yeməyə xüsusi münasibəti olmayan Həmidin balığı xoşlaması, həm də necə nice kübarca, şirin-şirin yeməsi Əsmərin yaddaşına elə hopmuşdu. Onu unutmağa qərar verəndən sonra ilk imtina etdiyi şeylərdən biri məsbət təam idi. Bəlkə lazım deyil. Fikrətin ikinci dəfə təkrər etməsi Əsməri xəyallarına Uşaqlar yerlərində donub qalmış halda matmat analarına baxdılar. Hiss olunurdu ki, onun balıq yemək qərarını dəyişəcəyindən qorxulur. Kövrəl dəsmər tez gülümsinib salfet götürdü. Gözlərinin yaşını silərək qətiyyətlə. "Yox, balıq yeyəcək." deyib üzbəyəz oturan fikrətinin əllərindən tutdu. Bu vaxt sağdan və soldan uşaqlar da tələsik əllərini onların əllərinin üstünə qoyub "Balıq!" deyib sevinçlə çığırdılar. Türkiyəçmədi masaya böyük sinin içində balıq gəldi. Əsmənin sifariş etdiyi kimi. Sobada bişirilib, qahının üzərinə qoyulmuş balığın üstünə nar dənələnmişdi. Ətrafına limon, soğan dilimləri, doğranmış pomidor, zeytun və güyərtə düzülmüşdü. Ayrıcı qabda naşrəf verildi. İçkilər də masaya qoyulandan sonra şam yeməyə başladılar. Əsmər sanki Həmidin ətnini yeyirdi balıq əvəzinə. Yeməyi yarda dayandırıb Kafın masadan qalxacağından ehtiyatlandığı üçün tisiz şərab içir, yenə davam eliyirdi. Uşaqlar ağılları kəsəndən ilk dəfə idi ki, anaları ilə balıq yeyirdilər. Sevinclərinin həddi-hüdudu yox idi. Fikrat da sevinirdi, Əsmərin nəhayət bu çətinliyi keçdiyinə. Balığın işkəncəsi və şarabın təsiri doğrudan da Vaqun bələdçisinin acılarını azdolsa unudurdu Əsmərə. Amma səhər yenə hər şey əvvəlki kimi olacaq. İçkili halında belə bu fikri əsmərin ağlından çıxmırdı. Növbəti gün elə əsmərin düşündüyü kimi də oldu. Səhər yemək zamanı yenə də Vaqun beləçəsi ona rahatlıq vermirdi. Katerina da əsmərin halından narahat idi. Yeməkdən sonra mətbəxdə Nüsrətlə ikisi olanda Katerina astadan həm də incikaldı ərinə dedi ki, "Deyəsən əsmər Adisiyə gəlməyindən peşmandır. Nəsə mənə elə gəlir ki, bizimlə bir yerdə olmaq ona xoş deyil." Nüsret də xanımını Əsmərin halından heç nə anlamadığını deyib, elə o axşam imkan düşən kimi bu barədə Fikratla danışdı. Fikrat qardaşına problemin onlarda yox, Əsmərin səhhətində olduğunu, son vaxtlar ciddi sarsıntı keçirdiyini bildirdi. Nahərdən sonra Fikrat Katerina ilə bu barədə danışıb, vəziyyəti izah eləyərək onun könlünü aldı. Bu hal artıq Fikrati də çıxılmaz vəziyyətə salırdı deyə, gecə yataqda tam təfərrüata varmadan Əsmər belə şeylər danışdı. Əsmər nə deyəcəyini, nə eliyəcəyini bilmirdi. Bütün bunların yaxşı hal olmadığını anlayır, amma özü ilə bacara bilmirdi. Ona görə də heç nə demədən üzünü divara çevirib yatdı. Səhər yeməyindən sonra qapqacaq yuyulan bax, Əsmər mətbəxdə Katerina ilə ayrıca söhbət elədi. Ona narahatlığının səbəbinin tamamilə başqa şey olduğunu dönərən izah etməyə çalışdı. Katerina'nın inanmayacağını düşündüyü üçün o qədər həyəcanlı idi ki, bəzən bir az əvvəl dediklərini yenidən təkrarlayırdı. Nəhayət Katerina'nın ona şefqətlə baxdığını görəndə əsmər kövrəlib qadının boynunu qucaqladı. Sonra tez özünü düzəldib, gözlərini silərək qonaq otağında danışıb gülən qardaşlara çay apardı. Günortaya yaxın uşaqlar yenə gəzməyə çıxmaq istədiklərini desələr də, Fikrat razılaşmadı. Əsmərin halı onun heç xoşuna gəlmirdi. Hiss eliyirdi ki, əsmər gün-gündən daha da bədniləşir. Gəzintiyə çıxanda bir az başı qarışsa da, evə dönəndən sonra xüsusilə səhərsi əhvalında xeyli gərilmə hissi olunurdu. Busardan da Fikret əsmərin mümkün qədər evdə qalıb istirahət etməsini istəyirdi. Halının yaxşı olmadığını gizlətmək cəhdləri də bir yandan əsmərə rahatlıq vermirdi. Özünü zorla güyə rahat, sakit göstərməyə çalışması onu daim gərginlik içində saxlıyırdı. Öz rahatlığı ilə uşaqların əhvalını da körləmək istəmirdi. Ona görə də nahar zamanı uşaqlarını yeməkdən sonra əmi qızları ilə birlikdə yaxınlıqdakı parkı gəzməyə getmələrinə icazə verdiyini dedi. Uşaqlar sevinclərindən elə süfrə arxasındacə necə qışqırdılarsa, hamı diksindi. Katerina da, qızları da Azərbaycan dilində anlayır və az çox danışa bilirdilər. Amma Əsmərin gözlənilmədən, həm də xeyli astadan uşaqlara dediyini başa düşmədilər deyə. Yeməyi dayandırıp təəccüblə nə baş verdiyini anlamağa çalışdılar. Vəziyyəti anlayan Nüsrət onları çox intizarda saxlamadı. Əsmərin indicə dediklərini rus dilində uca dan təkrarladı. Ura deyib qızlar da qışqırdılar. Dördünün də tələsik nahar etmələrindən hiss edilirdi ki, əlacları olsa yeməyi yarımçıq qoyub qalxarlar. O gün Katerina ilə Əsmər birlikdə yarpaq dolması bişirdilər. Katerina Azərbaycan yeməklərinin çoxunu bişirməyi bacarırdı. Nüsrət vaxtilə yataxxanada tələbə yoldaşları üçün həvəslə bişirdiyi yeməklərini cəh hazırlamağı evlənəndən sonra Katerinaya da öyrətmişdi. Katerina də Əsmərin başını qatmaq üçün nisbətən çətin hazırlanan yemək seçmişdi. Nahardan sonra Əsmərin uşaqları gəzməyə göndərib. Özünün heç yanına getmək istəmədiyini, evdə qaldığını görəndə bilirsən nə var? Qonaq bir gün olar. Bəsdir, mən bişirdim, siz yediniz. Gəl, bu gün şam yeməyini ikimiz bişirək, dedi. Əsmər də tərəddüd eləmədən razılaşdı. Qaynarvadının ondan incik olmaması və üstəlik belə səmimi rəftər eləməsi Əsmər sevindirmişdi. Katerina'nın niyyətinin dolma bişirmək olduğunu biləndə xeyli təəccüblənmişdi. Amma mətbəxdə üzbəyüz oturub, əti yarpağa bükəndə Katerina'nın bu işdə yetərincə səriştəli olduğunu anladı. Axşam süfrə arxasında qardaşlar dolmanı bəhanə eləyib, onları xeyirə təriflədilər. Sağlıqlarına araq da içdilər. Adisada heç bir həftə qala bilmədilər. Əsmər sona dək dözmədi. Həmin gecə yataqda Fikrata daha burada qala bilməyəcəyini, evə dönmək istədiyini dedi. Fikrat etiraz eləmədi. O, Əsmərin yeni bir depressiya ərəfəsində olduğunu aydın görürdü. Ona görə də düşündü ki, Bakıya nə qədər tez qayıtsalar, o qədər yaxşıdır. Həm də qardaşının ailəsini uzun müddət bu anlaşılmaz gərginlikdə saxlamaq istəmirdi. Səhər gün nahara az qalmış Fikrat biletləri alıb gətirdi. Özü də biletli qatarı yox, təyyarə ilə almışdı. Əsmər belə istəmişdi. Nifrət edirdi qatara. O qədər nifrət eləyirdi ki, başına gələn ən xırda pislikdə də qatarı azahtırırdı. Ona görə də Addisabadan təyyarə ilə qayıtdılar Bakiyə. Fikretə belə rahat idi. Qatarla qayıtsalar, yenə hansısa narahatlıqlar yaşaya biləcəklərindən ehtiyatlanırdı. Günlər keçdikcə Əsmənin vəziyyəti yaxşılaşırdı. Fikret onu yenə də müalicə edib düşmək ərəfəsində olduğu depressiyadan çıxarmışdı. Amma Adessadan sonra heç vaxt ərinin üzünə dik baxa bilmirdi Esmir. Evlərinə qayıdan kimi Moskva-Adessa qatarını xatırladan nəvardısa, hamısını, çəntələri, paltarları, hətta uşaqların oyuncaqlarını da eyvandakı dolabın alt gözünə yığmışdı ki, bir də görməsin onları. Havalar isinirdi. Artıq yaz idi. Fikret Hər il olduğu kimi bu yazda İsrailə psixoloqların beynəhaq konfransına getmişdi. Fikrət yoxkən Əsmər evdə necə deyərlər iri miqyaslı təmizlik işləri aparmaq istəyirdi. Qadınlar sevərlər evdə hərdən dəyişiklik etməyi. Darxan qadınlarsa bunu daha təhlizə edirlər. Necə dəyişliyosun? Göz yeni şeylər görmürsə, bar fərqli görüntülərlə sevinsin. Səhr fəhlələr gəlib mebellərin yerlərini dəyişmişdilər. İndi də əsmər evlər yığışdırırdı. Dolabları, taqçaları ortalığa töküb, xalçanın üstündə yerdə oturaraq, saxlanlası və atlası şeyləri saf şürüg eləyir, səliqə səhman yaradardı. Qızı gözlərla oğlu Qabil onun yanında gəzşir. Ara sıra nələri isə dartışdırıb üstündə savaşır. Əsmər səsini qaldıranda tez özlərini yığışdırırdılar. Otağın ortasında qalaqlanmış şeylərin içində kiçik bir yol çantası da var idi. Gülzar həmin çantanı götürüb çiyininə keçirdi. Güzgüdə özünə baxıb əcayib hərəkətlər eləməyə başladı. Yəqin hansısa müğənnini və lap elə anasını yamsılıyırdı. Bir azdan yorulub elə güzgünün qabağındacə çantanı yerə qoydu. Sonra döşəməyə oturub içini eşləməyə başladı. Əsmər elə təzəcə əlinin arxası ilə Saçlarını gözlərindən kənar eliyib, belinin ağrısını azatmaq üçün oturduğu yerdə dizləri üstə dikələrək qamətini düzəldirdi ki, Güzərr ona yaxınlaşdı. Ana, "Bəy, kimdir sənin yanında?" Əsmər çevrilib uşağın əlindəki şəklə gördü. Alıb baxdı. Həmidlə onun nə vaxtsa dəmir yolunun üstündə birgə çəkdirdikləri foto idi. Əsmərin öz aləmində Həmidə qarşı mərhəmətli olduğu anlardan birində çəkdirilmiş foto. Fotoonu çevirib baxdı. Arxasında Bilmirəm dostumsan yoxsa sevgilim yazılmışdı. Əsmər öz xəttini tanıdı. Auvarpo sözləri özü yazıb fotonu Həmidə vermişdi. Bu şəkil bizim evdə olmamaldı axı. Hardan tapdın? Çaşmışaldı qızından soruşdu. Qızı o biri əli ilə arxasına gizlətdiyi kitabı şıltaq bir hərəkətlə anasının qarşısında tutdu. Bunun arasından düşdü. Dünyə Əsmərin başına fırlandı. Döşəməyə çöküb heysis aldı kitabı uşaqdan aldı. Baxtı, baxtı. Sonra qızını qucaqlayıb Üsyan qarışıq dəli bir hönkürtü ilə ağlamağa başladı. Özünü ağlayırdı Əsmər ölmədən hamının həyatından birdəfəlik keçmiş adam. Sən demə, onu da özü ilə aparıbmış. Buna görə yaşaya bilmirmiş demək. Bu Vaqon bələdçisinin kitabı idi. Əsmərin gecə bələdçinin kupesindən çıxarkən döşəmədən götürdüyü kitab. Epilog. Hər Novruz bayramında olduğu kimi. Biləcəri qəbristanlığında da xeyli adam var idi. Hər kəs öz yaxınlarının məzarını ziyarət elir. Sinədaşın üstünə səməni, bayram şirniyatı qoyur. Dualar oxdururdu. Qəbristanlığın yeni salınmış ərazisindəki məzarlardan birinin qarşısında iki yeniyetmə və qara paltarlı, qara yaylıqlı orta yaşlı bir qadın sakitcə dayanıb başdaşdan soyuq baxışlarını ona zilləyən saçlarını dən düşmüş ahıl kişini seyr eliyirdilər yeni yetmələr qadının övladları gözarlarla qabil idi qadın əsmər başdaşından baxansa fikrət idi əsmərə görə həyatın ən sadiq adamı 2 ay əvvəl xərçəng xəstəliyindən dünyasını dəyişmişdi fikrət 4 ay İsraildə sərasər müalicədə onu xilas eləyə bilməmişdi təkçi getmişdi müalicəyə Esmerin onunla getməsinə razı olmamışdı. Bakiyə qaydandıqdan bir az sonra vəziyyət ağırlaşmış, bir gecə gözlərini birdəfəlik yummuşdu. Torpaq artıq xeyli soyutmuşdu. Bizim polkovniklə səni sevən o gənc oğlan vardı ha? Fərid. Onların da qəbrləri biləcərdədi. Fikrəti dəfn elədiyiniz məzarlıqda. Təxminən aşağı giriş tərəfdə. Nə danışırsan? ölüblər. Əbs olub. Bismənə niyə deməm sənin deyəcən. Əsmər üzünü itirmişdi. Yavaşdanır. Sevda Əli ilə astadan əsmərin qoluna toxunaraq yastakı adamlara işarə eliyib sakitləşməsini istəmişdi. Fərdi məzarını təsadüfən gördüm. Hər dəfə polkovniki ziyarət etməyə gedirdim ora. Həmsəki kimi məzarının ətrafındakı güllərə su səpmək istəyirdim. Andır yaxınlıqdakı bulağı qurmuş gördüm. Su axaranda orada işləyən fəhlələrdən biri dedi ki, azca aralıqda şəhət məzarı var. Onun üstündəki Ehsan bulağının suyu həm şəkə gəlir. Əlinə uzadıb yerini də göstərdi. Yaxınlaşanda gözləmə inanmadım. Əvvəl elə bildim oxşatmışam. Amma adına baxanda şübəm qalmadı. Fəriz idi. Çox pis oldum. Sənə özüm deməmişdim indiyəcən. İstəmirdim həyəcanlanasan. Amma bundan sonra tez-tez ora gedəcəksən deyə söyləyirəm. Qəfil görüb stres filan keçirməyəsən. Əsmə çox pis olmuşdu bu xəbərdən. Ən çox da fərdin ölümünə heç inanmaq istəməmişdi. Ağlayaraq pıçılday ilə Sevdaya, bəlkə o vaxt məni hərdən zəng eləməsinə razı olsaydım, sən gərdən çıxıb özünə ölümə verməzdı deyib özünə qınamışdı. Həmin söhbətdən bir müddət sonra Fikratın ölümünün 40-cı günü qəbristanlığı tərk etməzdən əvvəl soraqlayıb polkovnikin, sonra da Fərdin məzarlarını tapıb ziyarət etmişdi. Ürəkdən ağlamış. Polkovnikin öz kabinetində dəsmalını çıxarıb ona verdiyinə, başını sığalladığına, öz dərdini danışıb toxdamasına, Fərdin kassasının yanında necə cənfəşanlıq elədiyinə, parkda pulu götürməmək üçün necə dartındığına Gecə istixananın yanında necə əsəbi halda o tərəf bu tərəf gedərək gözlədiyini xatırlamışdı Əsmər. İndi də fərdin bir az əvvəl səyr etdiyi, sanki giləyli bağçaları Əsmərin fikrini bütünlüklə fikrətin üzərində cəmləməyə imkan vermirdi. Bir az dayandılar. Vaxtdılar, baxdılar. Sonra gətirdikləri səmənni, şirniyatı torbadan çıxarıb məzarın sinə daşının üstünə düzdülər. Ordan aralanıb kənarda gözləyən maşına tərəf getmək istəyəndə oğlu əsmərin qolundan tutub saxladı. Ana: "Burda bir məzar da var. Gəlmişkən ona da dəyək. Sonra gedəyevə." Kimin məzarıdı ki? Əsmər narahat alda soruşdu. "Gedək görərsən." Qayıbi sakitcə cavab verdi. Daha heç nə danışmadılar. Əsmir indi anladı ki, niyə uşaqlar evdən çıxanda səmənli və şirniyatı lazım olandan artıq götürüblər. Və niyə yolda aldıqları qərəng fillərin hamısını fikrətin məzarına qoymayıblar. Bir qədər gedib, qəbristanlığın daha əvvəldən salınmış hissəsini keşdilər. Buralar Əsmərə tanış gəldi. Amma hardan bilmirdi. Ürək döyüntüləri getdikcə artırdı. Axırda dözməyib oğlunun qolundan tutdu. Nə rahat oldum artıq. Hara aparırsız məni? Yoxsa yaxınlardan öləm var, məndən gizlədəblər. Çatmışı qana. Qabil dedi. İndi biləcəksən. Qabil getdikləri cığırın sağ tərəfindəki iki daşdan ibarət pilləkəni qalxıb nazik dəmir barmaqlıqlardan düzəlmiş balaca qapını açdı. Əsmər ətrafı yerdən təxminən 1 metr hündürlükdə daş məhəccərlə əhatə olunmuş qəbrin yanına keçdi. Üstünə səməni, bayram şirniyatı düzülmüş qadın məzarı idi. Başdaşına baxan kimi tanıdı. Şərgiyyə, Həmidin anası. Əsmər Həmidlə bir dəfə burada olduqlarını, həmin vaxt aralarındakı söhbəti çoxdan unutdğunu indi xatırladı. Qorxmuş aldı, yazıq, yazıq uşaqlarına baxdı. Niyə bir elatis? Niyə məni bura gətirdiz? Atamız xahiş etmişdi. Qabil əlinə anasının çiyinə qoyub nəvazişlə bir az da ehtiyatla dinləndi. Ölümündən bir gün əvvəl bacımla məni çağırıb bu məzar haqqında danışdı. Dedi ki, "Novruz bayramında səni bura gətirək." Bir də atam dedi ki, "Burda bu məktubu sənə verək." Əsmer oğluna heç nə demədi. Onun üstündə heç bir qid olmayan zərf açdı. Bir addım da irəli atıb ürəyinə daman və onu qorxudan mənzərə ilə rastlaşdı. Dizlə rəsdə, az qala taqətdən düşüb elə ordaca yerə oturacaqdı ki, oğlu qolundan tutub onu saxladı. Bir az daha irəli getməsinə kömək elədi. Şərqiyənin qəbrinin ayaq tərəfində. Təxminən bir qarış araldı. Köndələnə yerə qara mərmər sinədaşı qoyulmuşdu. Zərf açdı. İçindəki şəkil idi. Həmidlə dəmir yol relslərinin üstündə çəktdirdikləri şəkil. Addisabadan qayıtdıqları il, yayın əvvəllərində. Əsmər axırıncı dəfə ağır stressdən mauxucə olunub sağalandan sonra Fikret ona qatar rəisinin o vaxt beləççi haqqında dediklərini danışmışdı. Amma sonradakı yox Bələçinin həmin yolçuluqdan sonra işdən çıxıb getdiyinə demişdi. Amma ağır xəstə olduğunu əsmərdən gizlətmişdi. Həmin söhbət zamanı Fikrat Bələçinin kitabını şəkillə birlikdə yandırdığını da söyləmişdi. Bundan sonra aralarında Həmid söhbəti bir dəfəlik qapanmışdı. Amma bir dəfəlik deyilmiş. Həmidin vaxtilə dediklərini xatırladı. Bir yaşantının sonu tanrıdan gəlməyibsə hələ davamı olacaq illər sonra da olsa ən azı həmin sonu gətirən anı bir davam olacaq mütləq olacaq elə də oldu bu gün yenə də Həmiddən söz düşmüşdü bu dəfə söhbəti Əsmər yox Fikret başlamışdı öz ölümündən sonra Həmidin ölümindən danışmaqla Əsməri öz məzarının üstündən Həmidin məzarına göndərməklə Fikrat Əsmərlə Həmidin arasına girmişdi nə vaxtsa. Amma səndə mə müvəqqəti giribmiş. İndi ölümündən sonra Əsməri Həmidin məzarına göndərməklə özü çəkilirdi aradan. Əsməri köhnə və daha doğma dərdinə qaytarıb gedirdi vəfatının 40-cı günü Fikrat. Əsmər Həmidin dərdinə çəkməyə, onun yoxluğuna ağlamağa o qədər öyrəşmişdi ki, Fikrat sonadək belə qalmasını doğru saymışdı istəmişdi. İstəmişdi ki, Əsmər yalnız Həmidin ölümünü özünə dərd eləsin. Yeni bir dərd qoyub getmək istəməmişdi Əsmərə. Ona görə də Əsmərin köhnə dərdinə təzələmişdi. Sanki Əsməri bir qatarın son dayanacağının əvvəlkinə qaytarmışdı. Demə şəkli yandırmayıb. Düşündü Əsmər. Çevirib arxasına baxdı. Bilmirəm dostumsan yoxsa sevgilimin altından Daha nələrsə yazılmışdı. Oxudu. Əzizim əsmər. Sənə qədər mən bir dəfə evli olmuşam və bir oğlum da var. Avropada təhsil alanda yəhudi bir xanımla ailə qurdum. Tələbə yoldaşım idi. Təhsilimizi başa vuran da o köçüb İsraildə yaşamağımızı təəkid etdi. Mən Azərbaycana qayıtdım. Amma onu da bilmədim ona. Sən ona çox oxşayırsan. Hə, belə. Vaxtında özümlə, Həmidlə bağlı nəyi demədimsə, gizlətdimsə, nəyi düz eləmədimsə, hamısını yalnız sənə görə elədim. Bir az da özümə görə. Məni bağışla, Fikrat. Hələ qız vaxtında ən çox qorxduğu hadisə gəlib, dul vaxtında yaxalanmışdı Əsməri. Sən demə, bütün bu illər ərzində o Ərin ikinci arvadı imiş. Üstəlik birinci arvadından tam ayrılmayan və heç vaxt onu unutmayan bir kişinin ikinci arvadı. Natiqin illər əvvəl dedikləri qulaqlarında səsləndi. Hər halda bu şəhərdə yaşayırıq. Getdiyin adamın da kimliyini biləcəyik. Görəsən? Görəsən Natiq də bilib bunu? Hər halda Nərminə bilməmiş olmazdı. İlk ağlından keçən də bu oldu əsmərin. Natiqin və Nərminənin xəyalı canlandı gözləri önündə. İkisi də ona baxıb ürəkdən gülürdü. Var sadəcə hürmət elədiyim yox. Dəlicəsinə sevdiyim bir kişinin arvadı olaydım. İçində qovruldu əsmər. Başını azca qaldırıb ətrafa baxdı. Yaxınlıqdakı bütün Başdaşlarından şəkillər sanki gülür dəsmərə. Tez gözlərini ətrafdan çəkdi. Xəfif küləyin əsib ağacların yarpaqlarını titrətdiyini indi hiss elədi. Ona elə gəldi ki, ağaclar əl çalıb alğışdıyılar bucür sonluğu. Sanki ilahi ədalət zəfər çalıb. Özü də səhnədə yox, həyatda. Bədəni heydən düşürdü getdikcə. Özünü çox rəzil hiss elədi. Görəsən, görəsən daha kimlər bilir bu barədə? Hər halda Fikratın ətrafı, ən azı qohum qardaşı bilməmiş olmazlar. Hər görüşlərimizdə də mənə Fikratın ikinci arvadı kimi baxılırmış. Hələ yəqin daldada danışanda, "Lağ elə olsun, tərifləyəndə Fikratın ikinci arvadı, Fikratın ikinci arvadından olan uşaqları" deyib söhbət eləyirlərmiş. Elə uşaqların adlarını Gülzar və Qabil qoyanda da Fikratın heç bir etiraz etməməsi ikinci ailə söhbətindən idi. Düşünə büşəndə əsmər. Fikratın ilk gündən onun necə qayğısına qalması, yaşantıları hamısı gözlərinin önündən gəlib keçməyə başladı. Klinikada ilk dəfə görəndə Fikratın əvvəllər nadansız kreslosunda donub qalması, sonra özünə gəlib tələsik ayağa qalxması Esmir zonub dərdini danışanda Fikratın ona necə diqqətlə baxması, dəftərcəsinə qeydlər götürməsi, o suallara cavab verərkən ağlayanda dəsmal uzatması, gülüb əlləri ilə üzünü örtəndə Fikratın da gülərək ona qəhvə süzüb gətirməsi, qəhvədən bir qurtum içib ağzını yandıranda Fikratın necə narahat olması, Nərmanov parkına gəlib onu pis vəziyyətdə evlərinə aparması göl kənarında kebab bişirərkən uzaqdan təbəssümlə ona əl eləməsi, ağacların altında yemək yeyərkən Fikratın əlindən tutaraq onunla evlənmək istədiyini deyəndə necə sevinməsi Toy gecəsi Əsməni narahat etməyib kresloda yatması, restoranda şam yemələmələri, musiqi dinləmələri, Fevvarələr meydanında gəzişmələri, yataqda ilk dəfə sevişmələri, hər uşaq doğulanda fikrətin mənim üçün fərqi yoxdu, istədiyin adı qoya bilərsən deməsi, onun Qətərdə uşaqların üstünə adial salıb pəncərləri açması, hər dəfə İsraildən qaydanda necə nice narahat davranması, hər şey, hər şey, hər şey. Osa bir anın içində Hər şey çox böyük sürətlə xatırladı əsmər. Xatırladıqca da onda belə bir əminlik yarandı ki, bütün bunlar sevgidən yox, başqa səbəbdən yaranıb. Başqa səbəbdən yaşanıb. Demək, mən kiməsə oxşadığım üçün fikrətə lazım olmuşam, hə? Demək, fikrətin bu qədər gözəçəltə getməsi mənə yox, həmin xanıma görə imiş əslində. Demək, bu illər ərzində yatağımızda gözümü yumub başqasına xəyal eləyən tək mən yox. Həmdə fikr etmiş. Demək bu həyatda mənim tam özümə məxsus kimsəm olmadı. Demək mən həyatla oynadığımı düşünərkən, əslində həyat mənimlə oynayırmış. Həmidin nə vaxsa yanlış seçim barədə dedikləri yadına düşdəsmərin. İçində öz seçimininə güldəsmər. Çox pis gülüş idi bu. O qədər pis ki, o cür ağlamaq da mümkün deyil. Qolnu oğlunun əlindən çıxartdı. Astaca onu kənara itələdi. Qızının əlindəki qəranfillərdən ikisini götürdü. Uşaqlara maşına getməyi tapşırdı. Özü tək qaldı. Keçib daşın qarşısına dayandı. Hə. Elə onun düşündüyü kimi də oldu. Daşın üzərinə Ağayev Həmid yazılmışdı. Ölüm tarixinə baxdı. Onlar Odessa'ya istirahətə gedən qışdan sonrakı yaza düşürdü. Daşın küncündə özünə vaxt ayırın. Vaxt sizə ayırmamış. əzmişdi. Əsmər qərənfilləri ehmalçı daşın üzərinə qoydu. Nə vaxt bir qadın kimi heç kimə lazım olmadığını duysan, yaşadığın şəhərdə xoşladığın daşın üstünə mənim yoxluğuma 2 dənə qərənfil qoyarsan. Öz-özünə pıçıldadı əsmər. Sonra dikəlib susdu. Oğlu gedib atasının məzarının yanından maşını sürüb yaxına gətirmişdi. Bacı-qardaş maşına söykənib dinməzcə analarına baxırdılar. Əsmər onları unutmuşdu sanki. Gözlərinin yerdəki daşdan çəkmədən heykel kimi dayanmışdı. Molla gəldi. O vaxt ki, qocalmışdı. Amma yanaqları yenə qıbqırmızı idi. Salam verib sakitcə dayandı. Elə bilirdi Yasin oxumaldı. Başlamaq istəyəndə Əsmər Əli ilə Sub yaxın gəlməsinə işarə elədi. Dəfincə siz burdaydınız? Molladan soruşdu. Hə, əlbəttə. Necə oluya bilərdim? Ona mənim ayrıca hörmətim var idi bala. Anasını o qədər sevən adam heç görmədim mən həyatda. Qur'anını da özüm oxudum. Amma bu çoxdan olub axı qızım. Niyə indi soruşursan ki? Kimlər var idi dəftində? Əsmər mollanın sualına məhəl qoymadan soruşdu. Heç kim. Molla çiyinlərini çəkərək dilləndi. Cəmi cümlətanı 3 nəfər. İkisi rus oxşuyurdu. Pündürcüssəli Qara kostyumda, qara eynəklə oğlanlar idi. Biri də orta boylu, dolu bədənli, saçları ağarmış. Elçin adlı Azərbaycanlı idi. O da qara kostyumda, qara eynəklidə idi. Gəlib məni tapdılar. Buranı soruşdular, mən də göstərdim. Çox imkanlı adamları xoşuyurdular. Qara cibdə gəlmişdilər. Bu gördüyün yeri qazdırıb kənarlarını hördürdülər. Sonra maşından yumru ağzı bağlı dəmir qab gətirdilər. Dedilər Həmid müəllimin külü bu qabdadı ki. Bura qoyub üstünü də bağladdılar. Bu qara mərməri də özləri ilə hazır gətirmişdilər. Fəhlələr maşından düşərək gətirib qəbrin üstünə qoydular. Hə, bir də o məşhur skripka çalan gəlmişdi. Sonradan geldi o öz maşınında. Televizorda çalır ey teziz. Həsən Həbəxo. Fəhlələr işi bitirib gedən edək bir xeyli çaldı skripkada. Gözlərini yımış çalırdı bala. Həm də ağlıyırdı. Sonra yığışıb getdilər hamısı. Gedəndə elçin mənə xeyli pul verib dedi ki: "Ağsaqqal nə fərqi var? Necə dəfn olunub? Sən elin adəti ilə nə etməlisənsə onu da elə." Mən də müsəlman qaydasına nə lazımdır, hamsını elədim. O vaxtan heç görməmişəm həmin adamları burada. Bir ilin tamamında Həmid müəllimin qardaşı ilə bacısı gəlmişdilər. Sonralar daha onları da görməmişəm. Amma Sara bacını hər yerdən görürəm burada. Həmid müəllimin xanımını deyirəm. O gəlib gedir. Qara paltarda gəzir. Ziyarət eləyir, yasını oxdurub gedir. Bir az əvvəl də buradaydı. Övladlarının əvəlləri də gəlmişdilər. 3 qəşəng balası var Həmid müəllimin. İki qız, bir oğlan. Oğlana babasının adını veriblər, Həmid. Əməlli başdı qələbəli yiğid burda. Bu gördüyün bayram sovqatını da onlar gətirmişdilər. Hə, bir də hərdən Yeni il ərəfəsində cavan bir xanım görürəm burda. Əri kənarda, maşının yanında dayanıb gözləyir. O da gəlib burda sənin durduğun yerdə tək dayanır. Əli ilə ağzı tutub uzun uzadı ağlayır. Kimdir o xanımı bilmirsiz? qaşlarını düyünləyib soruşdu əsmər. "Deyəsən Həmid müəllimin qardaşı qızıdır." Mollu inamsız cavab verdi. "Eləyi hey, Həmidəmi" deyib uşaq kimi hıçqıraraq gözünün qorasını sıxır. "Qərbə də adı var David." Mollu Əsmərin çevrilib təəccüplə ona baxdığını görüb dediyini təsdiqlədi. "Hə, hə, adı Daviddir. Birinci dəfə gəlib bağlayanda təsəlli vermək istədim. Adını soruşdum." Gözlərini məzardan ayırmadan David deyib daha da pisladı. Elə bildim mən səfi işitdim. Amma sonra əri araldan David daha bəsdi gəl gedək deyib onun səsliyəndə anladım ki, yox, səfi eşitməmişəm. Həqiqətən də adı Daviddir. Anlamıram niyə qıza belə ad qoysunlar ki. Bir anlıq molla öz-özünə danışıb sonra yenə əsmərə dinləndi. Amma o xanım hər il gəlmir. Buralarda yaşayan oxşamırlar. Amma Həsən hər il Dəfnin günündə, Novruz bayramında hər dəfə gəlib skripkasın çalıb gedir. Deyir mənim məşhurlaşmağıma Həmiz müəllim səbəb olub. Deyəsən o vaxt o işçi nəfər burdan gedəndə Həsənə çoxlu pul veriblər ki, sənəti ilə ciddi məşğul olsun. Bu qara daşın görəsən, neçə qara günlü qadını var ilahi. Bu dəfə əsmər Mollanı eşitmürmüş kimi öz-özünə dilləndi. "Nə dedin qızım?" Molla əsmərin nə dediyini anlamadı. "Heç." Əsmər dərindən köksətirdi. "Deyirəm bir adamı bir ömür boyu lənətləyəndə ona nə ola bilər? O aslıdır lənətləyənin haqlı ya haqsız olmasından, qızım." Molla cavab verdi. Lənətli yan haqlı olub olmadığını bilmirsə, haqsız niyə lənətləsinki? Molla yerə baxıb-baxı gözlərini yol çəkirmiş kimi dilləndi. Demək nəsə var ki, lənətləyir də. Olmasa niyə günaha batırsın ki özünü? Amma lənətli yan bunu ürəkdən eləmir də axı. Elə-belə acığa, lap elə sevərək lənətləyirdi. Qızım, lənəti filana unut belə şeylərlə üzmə özünü. Hər kəs Allahın qoyduğu vaxtda və alnına yazılan qaydada ölür. Əmis müəllim də onun kimi. Əsmər mollanın lənətleyənin kim olduğunu başa düşdüyünü anlayıb ona tək qalmaq istədiyini dedi. Molla bir anlıq duruxub Əsmərin qəfildən dediyini anlamağa çalışdı. Sonra birdən diksinmiş kimi onun nə istədiyini başa düşüb tələsik Hə, hə, qızım, əlbəttə mən gedim. Mən gedim. Başın sağ olsun. Deyərək uzaqlaşdı. Əsmər dizləri üstə daşın kənarına çöktü. Belə onu kənardan heç kim görmürdü. Qəbrin daş məhəcəri kəsirdarana. Ağlamağa başladı əsmər. Onun nə özünü döyməyə, nə də həmişə zərafətə salıb dediyi kimi saçlarını yolmağa halı var idi. Bəlkə elə buna görə idi ki, Sadəcə dizlərinin qarısındakı daşa pıçılday ilə danışaraq ağlıyırdı. Ey mənim, səndən sonrakı həyatım. Yolğun olanlardan daha çox var oldu. Gəfsnə çırpadığının ürəyini açmadın hər halda. Fərqindəsənmi? Səndən ötrü darıxmaqdansa dara çıxmaq yaxşı oldu. Mən onu bacarmadım. Bir süfrəgəçi qədər də sevdiyinə sadiq olmağı bacarmadım mən bu həyatda. Bu dünyada qala bilməyənlər gedə bilərlər demişdin. Mən nə qala bildim, nə gedə bildim. Səndən sonra olmayacaq demişdim. Amma oldu. Amma oldu düşünmüşdüm. Amma yox, olmayıbmış. Sən. Sən pis adamsan Həmid. Çox pis adam. Esma ağlayıb təzəcə ürəyini boşaltmağa başlayanda, Həsən öz skripkası ilə gəlib onun başı üzərində dayanaraq simpatiyanı ifa etməyə başladı. Dəli bir uğultu ilə Biləcəri stansiyasından qatar yola düşürdü.